Salam olsun izleyen herkəsə. Gəlin növbəti tapşırığımıza baxaq. Yəni birinci testdə Azərbaycan dilindən bəzi tapşırıqlar qaldı. Mən əsasən riyaziyyatı həll etmək istəyirəm. Deməli riyaziyyatda kök dedikdə nə başa düşülür? Kök adam, yer kökü, ağac kökü, tənlikdəki məhsulun qiyməti. Bəli, bu kök adam, yer kökü, ağac kökü riyaziyyata aid deyil. Doğru cavab olur D variantı. Bəs tənlikdəki məhsulun qiyməti nə deməkdir? Məhsul bizə bir tənlik verir. Tutaq ki, 3, 2, plus 10 bərabərdir. Məsəl üçün 43. Bu tənliyin kökün tapın deyir. 43-dən 10 çıxırıq, qalır 33. 33-də 3-ə bölük düşür 11. X bərabər 11 olur. Deməli, bu tənliyin kökü neçə olur? 11 olur. 11 nədir? Tənliyin köküdür. Kök tənliyi... doğru bərabərliyə çevirən qiymətdir. İkincisi məntiqdir. Deməli, bu tapşırıqda yazılıb ki, 5, 4, 6, 15, 56 və sual işarəsi. Növbəti ədəd neçə olmalıdır? Deməli, bunu belə yazırıq. 5 vuraq 1, çıx 1. Bərabər oldu 4-də. Bak, ikinci ədədə aldıq. 4 vur, 1-ə vurduq, indi 2-yə vururuq. 2, çıx 2, bərabərdir. 8-dən 2 çıxırıq, qaldı neçə? 6. 2-ci, 3-cü ədədi də aldıq. Onda artıq görürük. 6 vur, 3, çıx 3. 18, 18-dən də 3 çıxanda qalır 15. Uyğunluğu burada da yoxluyuruq. Deməli, neçə olmalıdır? 15 vur, 4, çıx 4, bərabərdir 56, alındı. Bu hesabla bizim növbət ədədimiz 56 vurulsun 5, çıxılsın 5 olmalıdır. Bu da eləyir neçə? 280, onunla 5 çıxanda qalır 275. Deməli, doğru cavabımız olur D variantı. Deməli, bu tapşırığımız da məntiq şəklindədir. 1, 2, 3, 4. 4 sətir var, sütun var. 1, 2, 3 dənə də sətir var. Sətir və sütunlara baxırıq ki, 3-cü sütunda 3-cü ədəd yoxdur. Bunları yoxlasaq, 3, üstə 1, 4, üstə 1, 5. Eyni ardıcılıqla artır. Bunu yoxlasaq, 7 üstə 5, 12, 12 üstə 5, 17. 4-cü məlum olanı da yoxlasaq, 15 üstə 6, 21, 21 üstə 6, 27. Deməli, bunlar sütun boyu eyni-eyni artır. Onda 11-in üstə 2 gəlir, 13, 13-ün də üstə 2 gələndə eləyəcək 15. Doğru cavabımız olacaq A variantı. Bu məsələmizin şərtində deyilir ki, eyni-eyni olan iki düz bucaqlıdan birinin uzunluğu 10 cm, çəkirəm bir dənə düz bucaqlı, uzunluğu 10 cm-dir. Digərinin uzunluğu isə 12 cm-dir. Başqa bir düz bucaqlı da çəkirəm və bunun uzunluğu neçə imiş? 12 cm-dir. Enləri haqqında deyir ki, məsələn, bu A-dırsa, bu da A-dır. İndi deyir, ikinci düz bucaqlının sahəsi birincidən 18 kvadrat santı çox olarsa, onların sahələri cəmini tapın. İkinci düz bucaqlının sahəsi neçə olacaq? 12 vur A. Birinci düz bucaqlının sahəsi 10 vur A. Bunların fərqi böyükdən kiçiyi çıxıram. 12 A minus 10 A bərabərdir 18-ə. Buradan aldıq ki, 2 A bərabər 18, A bərabərdir 18 bölü 2-yə düşür 9. Nəyi tapdıq? Düz bucaqlıların enini tapdıq. Onda bunun sahəsi neçə olacaq? 9 vurulsun 10, 90. Bəs bunun sahəsi 12 vurulsun 9, 108. Bizdən nəyi soruşur? Sahələrin cəmini 108 ilə 90-ı toplayarıq, eləyər neçə? 198. Deməli, bu məntiq şəklindədir. 7 ilə 6-nın arasındakı əlaqədən 1, 8 ilə 6-nın arasındakı əlaqədən 4, 10 ilə 7 arasında 9 alınıbdır. Bu hesabla, bu uyğunluğa görə 13 ilə 9-dan neçə alınmalıdır? Nə baxsa burada yazmışam, 7-dən 6 çıxırıq, qalır 1, 1-i də kvadrata yüksəldirik. Kvadrata yüksəltmək nə deməkdir? Yəni, ədədi bir dəfə özünə vurursan, elədir 1. 8-dən çıxdıq 6, qalır 2, 2-ni də 2-yə vuranda eləyir 4.
Ondan 7 çıxdıq, qaldı 3, 3-ü də 3-ə vuranda eləyir 9. Deməli, burada 13-dən 9 çıxacaq, qalır 4, 4 özünə vuranda eləyəcək 16. Doğru cavabımız olacaq C variantı. Bu tapşırıqda deyir ki, Məmməd Həsən ilə Allahverdi eyni yaşdadır. Ədəd oxu çəkirəm. Burada bir nöqtə qeyd edirəm. Tutaq ki, Məmməd Həsən ilə Allahverdin yaşı bu rəqəmin üstündəki olan ədəddir. Bura yazıram Məmməd Həsən, burada yazıram Allahverdi. Deyir, Allahverdi İmamverdidən böyükdür. Allahverdi İmamverdidən böyükdürsə, deməli, İmamverdi də Allahverdidən kiçikdir. Onda onun yaşını göstərən ədəd, Allahverdinin yaşını göstərən ədəddən solda yerləşəcək. Bizdən soruşur, ən kiçik kimdir? Bunlar ikisi bir-birinə bərabər olduğuna görə, ən kiçik İmamverdidir. Doğru cavabımız olur, B variantı. Deməli, burada da bir məntiqdir. Çevrənin içərisində, dairənin içərisində ədədlər verilib, üç hissəyə bölünüb. Belə də bu, 1-in kubu vurulsun 2-nin kubu bərabərdir 8-ə. Kub nə deməkdir? Yəni, bir ədədi 3 dəfə öz-özünə vurulsansa, ona deyilir kubu. Məsələn, bizə desələr, 3-ün kubunu tap. Nə eləyəcəyik? 3-ün kubu bərabərdir. 3 vurulsun, 3 vurulsun, 3 deməkdir. Kvadrat 2 dəfə öz-özünə vurmaydı, 3 isə... Kubu isə 3 dəfə öz-özünə vurmadı. Burada isə 2-nin kubu vurulsun, 3-ün kubu olacaq. Yəni, 2-nin kubu vurulsun, 3-ün kubu. Bunu da açsaq, əgər bu olacaq, 2 vur, 2 vur, 2 vur, yenə arada qoyuruq, 3 vur, 3 vur, 3. Yoxlasaq, görərik ki, 216 alınacaqdır. Onda biz bunu necə tapaq? Biz onu belə tapacaq. 3-ün kubu vurulsun 4-ün kubu. Bu da bərabərdir. 3 vur 3 vur 3 vur 4 vur 4 vur 4. Bu eləyir 3-ün kubu 27, 4-ün kubu da eləyir 64. Bunları bir-birinə vuranda 1728 alınır. Cavabımız olur C variantı. Deməli, burada belə bir bölmə əməli var. Neçə rəqəmli də sayaq? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 rəqəmlidir. Yazıram o rəqəmləri bura. 123. Görün, burada neçə sıfır var? 1, 2, 3, 4, 5 sıfır var. 1, 2, 3, 4, 5 sıfır. Bir də 123-ün özü. Və biz bunu bölürük 123-ə. Gəlin, əvvəlcə ədəd oxuyaq. Təhlillər sinifi, minliklər sinifi, milyonluqlar sinifi, milyardlıqlar sinifi. 12 milyard 300 milyon 123. Burada 123 3 rəqəmlidir. Buradan da 3 rəqəm ayrılıq düşdü bir dəfə. 123-ü bura yazırıq. Qalığımız oldu 0. 0-ı gətirəcəyik, tə gətirmək istəmirəm, bölünməyəcək. Bu sıfırların hamısı bir-bir düşəcək aşağı və 123-ə bölünməyəcək, keçəcək birin yanına. 0, 0, 0. 0, bu da 0. İndi gedib 1-i gətiririk. 1 gəldi, amma bölünmür. Bura bir 0 atdıq. 2 gəldi, bölünmür. Bura bir 0 atdıq. 3 gəldi, artıq bölünəcək. Bura 1 rəqəm qoyuruq, bu da 1 olur. İndi baxaq, bunun arasında neçə 0 oldu? 1, 2, 3, 4, 5, 6, 7. Deməli, baxaq, görək cavabların hansında uyğunluq var. Deyəsən, buradadır. İndi sayıram 1, 2, 3, 4, 5, 6, 3, bu da 4, 7. Hə. Deməli, doğru cavabımız olur D variantı. Deməli, bu məsələnin şərtini oxuyaq. Deyir ki, A və B şəhərlərindən sürətləri fərqi saatda 4 kilometr olan iki velosipedçi qarşı-qarşıya hərəkət etdi və 4 saat sonra onlar arasındakı məsafə 20 kilometr qaldı. Bir yolumuz var. A, B yoludur. Bu yoldan qarşı-qarşıya velosipedçilər hərəkət eləyir. Birinin sürəti x-dirsə, o birisinin sürəti x plus 4-dür, çünki sürətlər fərqi 4-dür. 4 saat gəldilər, 1 saat, 2 saat, 3 saat, 4 saat. Birinci gəldi, çatdı bura. Bu müddətdə nə qədər yol getdi? 4 vurulsun, x qədər. İkinci də bundan çox gedirdi. 1, 2, 3, 4 tutaq ki, gəldi, çatdı bura.
Bu da ikinciyin yoludur. Bu müddətdə bu nə qədər yol getdi? X plus 4 vurulsun 4 qədər yol getdi. İndi deyir, A və B şəhərləri arasındakı məsafə 116 km olarsa, bu ümumi yol 116 imiş. Və bu da, bunlar bir-birindən görüşə bilmədilər. Arada qaldı 20 km. Deyir ki, velosipedçilərin sürətləri hasilini tapın. Gəlin baxaq görək, ikisi birlikdə nə qədər yol gedib. Bir tam yol bu gedib, bu qədər də bu gedib. Deməli, 116-dan 20 əksik yol gediblər. Ona birincinin getdiyi yol 4x, üstə gələ ikincinin getdiyi yol asıran mötərizənin 4x plus 16 bərabərdir. Ümumi yoldan 20 km az idi. Deməli, 116-dan da 20-ni çıxmalıyım. Çıx 20. 8x bərabərdir. 116-dan 20 çıxanda qalır 96. 96-dan da bu keçəcək sağ tərəfə 16 çıxanda qalacaq 80. Buradan alırıq x bərabərdir 10-a. Deməli, birincinin sürəti neçə imiş? 10. İkincinin sürəti isə 14 olacaq. Bizə deyir ki, sürətləri hasilini tapın. Yəni, 14-ü 10-a vuracaq. O da eləyəcək 140. Doğru cavabımız olacaq A variantı. Bu məsələnin şərtinə baxaq. Maraqlı məsələdir. Deyir ki, ayı, çaqqal və canavar ovladıqları şikarı bölməyə başladılar. Belə tipdə mən ədəd oxundan istifadə edirəm. Ayı canavardan çox yedi. Deməli, ən çox yeyən tutaq ki, burada ayıdır. Buna burada işarələdim ayıdır. Deməli, ayı canavardan çox yedi. Deməli, canavarın payı haradasa ayıdan azdır, buralarda yerləşir. Çaqqala ayıdan az payı düşdü. Aha, indi çaqqal ayıdan az yeyib. Amma canavardan az yeyib, yox çox yeyib, onu hələ ki bilmirik. Çaqqalın payı burada da ola bilər. Çaqqalın payı burada da ola bilər. İndi oxuyuruq. Bizə deyir ki, çaqqala yoxsa canavara daha çox payı düşdü. Biz onu müqayisə eləyə bilmərik. Çünki çaqqalla canavar arasındakı fərq verilməyibdir. Yəni, hansı az yedi, hansı çox yedi. Deməli, doğru cavabımız olar D variantı.